senin evine gelmiştim. Maşınla bağlı bir problemle. Yanına gelirse ha mı yazırsa, ha mı yazır? Bunun maşını var. Niye satmadı? Niye satmadı? Bugüne kadar da o maşın meselesi hallolunmuyor. Ben bu günlerimi gittim klinikaya. Analiz verdim. Onlara da çok teşekkür ederim. Her an benimle maraqlanırlar ki, əsəbli keçirirəm, qanım düşür. Cevabı alana kadar gittim məhkəməyə. Hələ bir oktyabrın 10-unu 15-inə qədər bir vaxt var ki, dönem var, onu gözləməliyəm. Deyirlər, niyə satmırsan? Bir ildir o maşının üstündə stres yaşayıram, məhkəmələr, o ev, sabırıma qədər get, ora get, onun dalınca get, bunun dalınca get. Mən sata bilmədim ki, sata bilmirəm ki, ay qurban olum sizə, niyə məni qınıyırsın? Mən evimin hər şeyini, sirrini sizə aça bilmirəm, axı qurban olum. Niyə satmır? Aldığınızda maşın var, satın, satın. Sata bilmirəm axı. Halal zəhmətlə qazandığım maşın aldığım, üstündən bir ay keçdi, məlum oldu ki, maşının məndən öncə insanların problemi var. Çıxa bilmədim. Bugünə qədər də onun altından çıxa bilmədim ki, satam. Amma mən uddum. Mən udmuşam. Axırıncı məhkəməni udmuşam, amma bəli, aylar keçməlidir, günlər keçməlidir. Niyə mənə qınıyırsınız ki, satın, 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 satın?